Salam aleykum hanımlar. Her vaxtınız xeyirli, uğurlu olsun. Hoş gördük sizleri. Necəsiniz güzel hanımlar? Kanalımın güzel izleyicileri, güzel hanımları, değerli hanımları. Hanımlar üstünüzə sağlıq. Mən biraz bilmirəm, özümü yaxşı hiss etmirəm. Biraz soyuq olub mənə. Biraz zəifləmişəm belə deyək, kilo olmağıma baxmayaraq. Mən də xanımlar, qanım aşağıdır, təzyiqim aşağıdır, qan şəkərim azdır. Yəni ona görə, yəni oruz tutduğum zaman yəni çox zəifləyirəm də. Xanımlar, sizlər izlərkən mən söhbət edirəm. Burada mən nə edirəm? Çay dəmləyirəm. Mən hər zaman görüb götürməyin tərəfdarıyam. Bildiyiniz kimi mən rəngli, ətirli çaylardan istifadə edirəm. Digər çay adi çaydır, yəni bir neçə çayın qarışığıdır, ancaq ətirli çay deyil. Onu uşaqlarım üçün dəmləyirəm, gəlinim üçün də dəmləyirəm, ancaq özüm üçün belə qarışıq, ətirli, kək yotulu, indi görəcəksiniz də. Əlimin altında nə var istifadə edirəm. Deməli, necə edirəm xanımlar? Mən hər zaman görüb götürməyin tərəfdarıyım. Yaxşı bir şeyləri gördüyüm zaman zaten yəni bizim məqsədimiz budur. Bildiyimizi başqalarına yəni ötürək, başqalarından gördüyümüzü, bəyəndiyimizi özümüz götürək, həyatımızda tətbiq edək. Ancaq video xatirinə göstərmək yox da. Ancaq həqiqətən nə isə götürüb həyatımızda da ondan istifadə ediriksə, buna mən görüb götürmək deyirəm. Xanımlar, TikTok'da, Instagram'da bir neçə səhifələrdə qarşıma çıxdı. Deməli, çay dəmləndiyi zaman çayın üzərinə su alırlar, deməli, yayxalayırlar, belə də. O həmin suyu atırlar, yenidən, yəni qaynayan su əlavə edib çayı dəmləyirlər. Yəni, mən əslində bəyəndim. Belə məntiqə uyğundur. Çünki istər-istəməz tərkibində toz olur, falan olur. Ancaq mən gördüklərim hamısı xanımlar. Bu arada bədiyən xanımlar çox ətirlidir və acıdır. Ona görə 2 ləçək, yəni yetərli olur bir çayniqə. Zəncəfili də azaltmaq lazımdır. Digər, yəni, mixəkdir. Digər də, yəni, istifadə etdiklərim. Yəni, onlar zövq uyğundur. Deməli, xanımlar, mən nə edirəm, de görəcəksiniz. Nələr ki, əlavə edirəm çayniqə. Üzərinə qaynayan su gəzdirirəm. Atıram. Yenidən üzərinə su əlavə edib, yəni dəmlənməyə qoyuram. Sizlər də öz fikirlərinizi yazın. Yəni, bu cür edirsiniz mi, etmirsiniz mi? Sizə məntiqinizə uyğundur mu bu cür etmək? Mən yəni soyuq suyun əleyhinə oldum. Soyuq suyunə yaxalayıb atıldığı zaman, yəni həmin çaynikin içərisində soyuq su qalır, istər-istəməz qalır. Çiy su da belə deyək qalır və qaynanmış su əlavə olunur. Məncə onlar reaksiya girər, yəni mən belə düşünürəm, yəni düzgün hesab etmədim. Ancaq xanımlar, soyuq suyuna etdiyimiz zaman rəng buraxmadı çay, yəni xanımlarda görmüşəm. Düzdür, qaynar su əlavə olunan zaman biraz rəng buraxdı, olsun. Yəni az-azıq rəngini buraxdı, bunu atıram xanımlar. Siz hansını məqsədə uyğun hesab edirsiniz? Yəni, mən bunu özüm etməmişəm bu videoda, xanımlar. Üstünüzə sağlıq, yəni, bugün ayın neçəsidir artıq bilmirəm. İkisidir, səhv etmirəmsə, ya üçüdür. Yəni, bugün yazıram, xanımlar. Səsimi indi yazıram hal-hazırda. İftara az qalıb. Ancaq bu video harbisa 3 gün öncədən çəkilib. Özümü yaxşı hiss etmədiyim üçün, yəni, videolar çəkə bilmədim. Dedim, soyuyar, bir də vurdum qaynasın.
Xanımlar, qaynadığı zaman bu çaynıqdan çox razıyam. Yəni, özü atır. Amma bu knopkanı vururuq, işıqçı yanır. O, onu daim orada isti saxlayır. Sizlər hansı məqsədə uyğun hesab edirsiniz? Yenə qeyd edirəm, yəni soyuq su əlavə olunduğu zaman çay rəngini buraxmır. İsti su ilə buraxır. Ancaq məncə isti su ilə daha yaxşıdır ki, çayın tərkibində yəni soyuq çiy su qalmasın. İndi dəm çayını kimi qoyacam, dəmlənsin. Burada xanımla sahura yaxındır, ona görə çay içirəm. Yəni, sahar vaxtı heç bir şey yiyə bilmirəm. Əvvəlki videolarımda yəqin görmüşsünüz, mənim bu cür ağ çaydan çaynikim, elektrikli işləyən çaydan çaynikim var, tefaldı. Padvala qoymuşam xanımlar, onun şüşəsi sınıb. Onun atlığı da var, deməli bir tərəfinə böyük çaynik qoyulur, isti saxlayır. Bir tərəfinə də dəm çayniki, həm altını yandırırıq, dəmləyir, dəmlənir, həm də onu isti saxlayır daim. Heyif, o çaynikim şüşə hissəsi sınıb, bilmirəm onu nə edim. Xanımlar, illərdir mən bu ağ şokoladdan, yəni plitka şokoladdan istifadə edirəm, çox sevirəm. İndi bilmirəm, aksiyadı nədir? 1 manata. Əvvəllər bunu yəni 3 manata yaxın alırdıq da. Oğlum dedi, deyəsəm amma bitib artıq, aksiyadı nədirsə bitib. Bilmirəm, keyfiyyətində fərq var ya nədirsə, ancaq mən keyfiyyətində heç bir şey hiss etmədim dadında. Çayım yaxşı dəm aldı xanımlar. Burada deməli 3 gün öncədən çəkilib sahura yaxındı. Ancaq xurma ilə çay içirəm, bir də şokoladla. Başqa heç bir şey yiyə bilmirəm. Yəni iştahımdan dolayı yox xanımlar. Yəni səhhətimdə çoxlu problemlərim olsa da iştahım yaxşıdır. Sadəcə mədəmdə də biraz problem var, ona görə yiyə bilmirəm. Bir tək axşam yeyirəm. Sulu yemək yeyirəm. Ona görə də qan şəkərim falan düşüb də yəqin ki, özümü çox pis hiss edirəm. Deməli, xanımlar, bu video çəkildiyi zaman hələ mən alış-verişə getməmişdim. Dünən alış-verişə getdim balaca oğlumla. İnanın, çəkə bilmədim. Bir marketə girdiyim zaman çəkdim. Bir də elə marketin önündə taksi gözlədiyimiz zaman çəkdim. Ki, yəni, gedmişəm də həqiqətən alış-verişə, heç bir şey çəkə bilmədim. İnanın, çox pis hiss elədim özümü. Evdə belədir ki, pis hiss eləyirəm, özür istəyirəm, uzanıram, otururam. Yəni, oruçlu halda ümumiyyətlə mən, yəni, məcbur olmadığım zaman, vacib bir iş olmadığı zaman mən evdən çıxmıram. İnanın, çox şey almadım da, evdə vacib əsas nələr bitmişdi, ət, yağ, də yəni, belə şeylər aldım. Dedim ki, tez gedək də, balam, tez gedək, yəni dayana bilmirəm də. İnanın, belə bayırmaq dərəcəsində idim, halsız. Ona görə belə də yüngülvarı bazarlıq etdik, dünən gətirdik. Gəldim, sağ olsun, yerləşdirdim. Mən də biraz yerləşdirilənləri yerləşdirdim. Biraz çəkmişəm dünən, amma indi onu sabahki videoda yəqin sizlərlə paylaşaram. Belə xanımlar, elə bunları çəkmişdim, telefonumdaydı, dedim, bunları paylaşım ki, silim ki, yeni videolar çəkə bilim. Bir xanım yazmışdı ki, amma rəyləri oxuyuram, cavab yaza bilməmişəm. Bir xanım, bir iki xanım yazmışdı ki, mən hər dəfə videolarda deyirəm ki, xanımla çayımı içmişəm, ikinci çayımı sürəm. Videolarda deyirəm ki, uşaqlarımın biri bir yemək yiyir, biri bir yemək yiyir, sizdə də belə deyə yox. Bir iki xanım belə agresiv fason cavab yazmışdı ki, nəyə görə uşaqlarınızın kaprizini, yəni qarşısını almamışsınız uşaqlıqdan, nə bilim, biz nə deyirik, o olur. Xanımlar, mən çox, yəni, uşaqlarımı əziz deyən anayam, uşaqlarıma çox sevgi göstərən anayam. Eyni zamanda mən çox ciddi olmuşam uşaqlarımla. Yoldaşım rəhmətli çox mülayim olub uşaqlarım. Mən çox ciddi olmuşam. Uşaqlar hər zaman məndən çəkinib. Günün bugünkü günündə də, yəni böyük oğlanlardılar. Yəni onlar yeri gəldə məndən çəkinirlər. Yəni o necə deyərlər? Əzizim əzizdir, tərbiyəsi ondan əzizdir. Uşaq vaxtı başqa. İndi bunlar böyük kişidirlər. Bunlar uşaq deyil ki, deyim, oturun, oturun, qalxın, qalxın. Yəni başqa vaxt uşaq hüquqlarından danışırıq falan. Bunlar böyük kişidirlər, əziyyət çəkirlər, səhər gedirlər, axşam gəlirlər, işləyirlər, qazanırlar. Bunların haqqıdır ki, istədikləri yeməyi mən bişirim də onlar üçün evdə. Bunlar uşaq deyil ki, deyim, yox, elə bunu edirəm. Yəni, bu düzgün deyil. O xanımların yəqin uşaqları balacadır, onlar elə bilirlər. İnanın ki, mənim uşaqlarım balaca olduğu zaman
Mən çox ciddi olmuşam. Çox da çəkinib uşaqlarım məndən. Belə də olmalıdır əslində. Üzr istəyirəm. Uşaq yox sözünü bilməlidir. Olmaz sözünü bilməlidir. Bu uşağa aiddir. Ancaq bunlar böyük kişidirlər. Səhər gedirlər, axşam gəlirlər, əziyyət çəkib qazanırlarsa, alıb gətirirlərsə, ananın da borcudur bişirməkdir. Hansı-hansı yemək istəyir onu bişirmək. Bu əslində kapriz deyil ki. Xanımlar, daimi izləyicilərim görüblər, yeni izləyicilərimə göstərirəm bu orqanizerlərimi. Çünki çoxdan da bir neçə ayda çıxartmışam mən bunları. Özümü də gözümü yormuşdu. Amma yenidən bunları asacam yerlərinə. Çaşqaları mən bunlara keçirdirəm, asıram. Həm dolaba, yəni belə deyək də, qənaət etmiş oluram. Üç dənə də asılqandan məndə. Yəni, belə deyək də, bir dolaba yerləşən çaşqaları elə bu asılqanlardan asmış oluram. Həm göründüsünü bəyənirəm, həm də uşaqlarım da çox sevir. İstədikləri zaman əllərini atırlar, götürürlər, özlər üçün kofe süzürlər. Arada mən dəyişiklik edirəm də. Məsəl üçün, neçə aydır çıxarmışam, indi keçirəcəm yerinə. Dedim, yeni izləyicilərim çox maraqlı olar, onları da göstərim. Bu cür xanımlar, deməli, mən 3 il öncədən, heç YouTube kanalım yox idi, mən bunu Neftçilər metrosunun üst tərəfində yerləşir, Hobby Kitchen mağazası. Yolum düşdüyü zaman hər zaman o mağazaya gedirəm. Oradan almışdım, ikisi, 2 ədəd almışdım. Deməli, 4 manat 60 qəpiyə almışdım. Haradasa il yarım bundan öncə həmin səhifəni takib edirəm İnstagramda. Gördüm, yenə var. Artıq 5 manat, səhv etmirəmsə, 60 qəpiyə idi. Oğlumdan xahiş etdim. İşdən gəldiyi zaman şəhərdən mənə bir ədəd alıb gətirmişdi. Ona görə məndə 3 ədəd var. İndi bilmirəm, var, yox, neçəyədir. Xanımlar, nəyə sizə yaxından göstərmək istəyirəm? Bir xanım yazmışdı ki, çoxdan yazıb, sadəcə vaxt etmirəm. Ki, mebeliniz üzəri çirşdi. Xanımlar, fikir verin, mənim mebelim düm ağ rəngdə deyil, biraz maloçnudur. Türklər buna çirşli bəyaz deyirlər. Düm ağ mən sevmirəm. Üzərində öz rəngində, gümüşə çalan rəngdə belə parıltılı naxışları var. Kölcə düşdüyü zaman o naxışlar qara rəngdə də görünür. Deməli, bir xanım yazmışdı, özü yaşlı xanım idi. Yazmışdı ki, mən sizi televizordan da, yəni TV-dən izləyirəm, o qədər yəni çirk olarmı mebelin üzərində, nə bilim, falan filan. Mən heç o xanıma cavab da yazmadım. Əgər o qədər mebelin üzərində çirk olduğunu düşünürsə, artıq mənim ona cavab yazmağım yersizdir. Elə yadıma düşmüşkən dedim sizlərə göstərim. Keçən dəfə də mətbəx təmizliyində əslində danışacaqdım. Kölcə düşmüşdü, qara görsənirdi. Həmin hissədə, nə bilim, elə başım qarışıb danışmağa, heç həmin əslində əvvəldən düşünürdüm ki, həmin hissədə açıqlama verərəm. Başım qarışıb danışmağa, heç həmin hissədə deməmişəm, qeyd etməmişəm. Kölcə düşdüyü zaman xanımlar o qara rəngdə görsənir. Xanım onu çirk görüb. Yəni, onu başqa formada da soruşmaq olardı. Əgər məni təmizliyimi izləyirsə, yəni o qədər mebelin üzərində çirk olmadığını yəni, düşünməli idi. Sonra bir xanım da keçən dəfə, deməli xanımlar, yazmışdı ki, sizin təmizliyinizi heç bəyənmədim. Deməli, sadəcə püskürdürsünüz, adi bir, nə bilim, qarışma püskürdürsünüz, bir bezlə silib, bir bezlə qurulayırsınız, belə təmizlik olmaz. Mən sadəcə güldüm o xanıma, heç cavab da yazmadım. Səhv etmirəmsə, heç cavab yazmadım. Buradan cavab vermək istəyirəm. Xanımlar, bəzən xanımlar yazırlar ki, yax, təmizləyici ilə mebeli silirik. Mənə çox belə qəribə gəlir. Yox, xanımlar, dəhşət dərəcədə gəlir ki, mebeldə yax təmizləyici ilə yəni təmizlənər. Yəni, inciməsin xanımlar, yəqin o qədər yax sırayır ki, bəli, sobaya yaxın hissələr yapışqanlıq olur mebeldə. Amma ta, nə bilim, o dərəcədə olmur. Yəni, vaxtında təmizləyəndə elə olmur. Yəqin xanımın mebeli elədir. Yəqin xanımın mebeli bütün yağ içərisində olduğu üçün, illərlə təmizlik etmədiyi üçün, ona görə o yağ təmizləyici ilə təmizləyir, mənim təmizliyim ona təmizlik gəlmir. Yaxından da göstərirəm. Mən iki gündən bir olmasa həftədə iki dəfə mütləq ayağımın altına stol qoyub yuxarı dolabları silirəm. Aşağı dolablar heç o hər gün silinir, hər gün silinir. Yuxarı dolabları həftədə iki dəfə stol ayağımın altına qoyub hazırladığım qarışımla, qarışım da Arab sabunudur, deməli, ağ sirkədir,
təmizləyir. Yəni məndə elə çirki olmur axı. Tərtəmizdir. Xanım deyir ki, əgər deyir sulu, paraşoklu da belə çöpüklü deyir su olmasa bir qabda, deyir bezi orada möhkəm deyir, o çöpüklü suda isladıb deyir mebeli silməsək, deyir o təmiz olar mı? Xanım, o sizin fikrinizdir. O sizin mebelinizə görə elədir. Mebel taxta mebeldir. Mən onu necə o dərəcədə sulu, paraşoklu, nə bilim, çöpüklü ilə silə bilərəm. Yəni mənə gərək yoxdur. Mən həmin çöpülü dediyinizlə aspirator edirəm. Ancaq mən mebeli elə çöpülü etmirəm. Çöpülü edirəm, möhkəm sıxıram, canında demək olar ki, su qalmır, bəli, silirəm. Taxtularımı, divanımı. Ancaq mən mebelimi hazırladığım qarşımla silirəm. Tərtəmiz olur, çünki hər gün silirəm. Yuxarı dolapları həftədə 2 dəfə silirəm, vaxtı-vaxtında silirəm. Bu arada xanımlar, deməli, videoyu 3 gün öncə çəkilib, sizlərə göstərirəm. Çoxu bitib. Alışverişə getməliyəm, onu göstərirəm. Amma səsimi bu gün yazdığım üçün artıq alışverişdən getmişəm. Amma almamışam çox şey. Dedim də, yəni dayana bilmirdim. Ən vacibli şeyləri aldıq, yəni gəldik. Dünənki alışverişdə xanım aldıqlarımdır, xanımlar. Deməli, mətbəx üçün olan salfetlərdir. Sonra tualet üçün olan salfetlərdir. Əl üçün olan salfetlərdir. Bunların artıqlarını, xanımlar, mən balkonda, dolabımda saxlayıram. Bunlara fikir verin, xanımlar. Mən hər zaman auranı alırdım. Yəni, çox bəyənirəm. Arada, yəni, qənaət etmək üçün sunu başqalarını aldım. Ancaq bəyənmədim. Ən çox bəyəndiyim auradır. Bu tali kağızların hamısını bəyənirəm. Sadəcə nəyi mən bilmirdim. Ola bilsin, sizlər də bilmirsiniz. Siz demə onun üzərində yazılır 2 qat, 4 qat. Heç bilmirdim, yəni etiraf edirəm. Xanımlar, görürsünüz, bunun üzərində yaxından göstərəcəm. Birində 2 qat yazılıb, birində 4 qat yazılıb. Yəni, ona görə qiymətinə aldanmayın. O 2 qat olanlar demək olar ki, sərf etmir. Xanımlar, çox üzr istəyirəm. Görürsünüz, üzərində yazılıb 2 qat. Xanımlar, çox üzr istəyirəm. Yəni, bura xanım kanaldır, xanımların kanaldır. Yəni, onsuz da hər şey deyirik. Bax, bu da xanımlar, görürsünüz, 4 qatdır. Biz bundan harada istifadə edirik? Xanımlar, bilmirəm, nə dərəcə düzgündür deməyim. Unitazın yuxarı üst hissəsi ki olur, oranı silməkdə biz istifadə edirik bunu. Həmin bu kağızlardan həmin hissənin silinməsində istifadə olunur. Amma yenə də, yəni 2 qat su dəyən kimi yox dərəcəsində olur. Bu sunu heç bəyənmədim, xanımlar. Keçən dəfədən aldığımdır. Bu da 2 qatdır. Yəni, vanna otağına qoyuram. Orada dolabım var, ora qoyuram. Mətbəxdə yəni asıram, sonra aşağı dolaba birini qoyuram. Mətbəx üçün olan salfet, əl üçün olan salfet. Artıq o qalanları gətirib, deməli, balkonda dolabıma yığıram. Əlbəttə ki, mən istəyərdim mətbəxdə dolablarım daha geniş olsun. Bu arada, xanımla, sunum bu əl üçün salfetlərini ancaq bəyənirəm. İstəyərdim mətbəxdə dolaplarım geniş olsun, mətbəxə aid olan, lap artıq olanları elə mətbəxdə yığım. Vanna otağında dolabım geniş olsun, deməli, vanna otağına aid olan vasitələri elə vanna otağındakı dolaba yerləşdirim. Ancaq hər günümüzə, hər halımıza şükürlər olsun. Əsas odur ki, insan istənilən vəziyyət, istənilən şəraitdə özünə səliqə yarada bilsin. Balkonda dolabdır, bura yığıram. Bunlar da təmizlik vasitələrimdir. Elə salfetləri bura yığmışkən, görməyən izləyicilərimə təmizlik vasitələrimi göstərmək istəyirəm. Əslində, mən daha çox sevirəm, daha çox alaram, yığaram. Yerim olmadığı üçün. Lap heç istifadə etmədiklərimi, xanımlar, yuxarı dolaba yığıram. Bir də lap az-az istifadə etdiklərimi yuxarı dolaba yığıram. Bunlar Faberlic-in məhsullarıdır, görürsünüz. İndi hamısını bir-bir göstərəcəm. Yəni, görən izləyicilərim görüblər, görməyən izləyicilərim üçün. Çünki hər gün izləyicilər gəlir. Bu arada xanımlar, son zamanlar, son 2 aydır, yəni izləyicilərimdən narazıyam gələn, yəni məni takib alan, abunə olan izləyicilərdən narazıyam dedikdə, yəni abunə sayıma görə çox, belə deyək, sanki kanalım donub mənim, xanımlar. Bu arada xanımlar, pervol ağlar üçün, rənglər üçün, yəni bunlar heç istifadə olunmayıb, vernil var arxada, o da heç istifadə olunmayıb. Persidən bir dəfə, keçən dəfə istifadə etdim.
Yəni, hər geyimdə istifadə etmədiyim üçün az istifadə etdiklərimi də yuxarı dolaba yığıram. Bu ABC-dən 3-4 dəfə istifadə etmişəm. Çox bəyənirəm, çox. Persil də çox bəyəndim xanımlar. Burada persil biri yarım çıxdı xanımlar. Birini dünənki alış-verişdə almışam. Ancaq Ariel yox idi. Demə, endirimdə idi persil. 9 manat neçəsə qəpik aldım. Hansı ki, 15 manat neçə qəpikdi. Ariel yox idi. Arielim yarım çıxdı. Ariel ara bilmədim. Bu porsiyozu xanımlar heç istifadə etməmişəm. Bu vanna otağı üçündür. Mətbəx üçün olandan bir dəfə istifadə etmişəm. Bir dəfə ya iki dəfə heç bəyənməmişəm. Belə də yəni istifadə etmişəm. Qaz sobasını sildim. Bir dəfə də tavaya deyəsəm vurdum da iki dəfə. Amma elə bəyənmədim. Amma almışam deyə ara-ara istifadə edəcəm. Bu da Home Bitsel-in məhsuludur. Deməli, təbii tərkibli məhsuldur. Bu da yarıdan çoxdur. Amma elə də deyim, bəyəndim, bəyənmədim. Belə də yəni istifadə edirəm, amma elə də bəyənmədim. Ancaq Faberlic məhsullarını çox bəyəndim, xanımlar. Bu qap şampundan 2 dəfə istifadə etmişəm sizlərə, yəni məlumat vermək üçün razı qalıb qalmadığım üçün. Hələlik digər şampundan istifadə, hədə qap şampundan istifadə edirəm. Vanna otağı üçün də o xanımlar ərv təmizləyicidir. Bu şampunu hal-hazırda istifadə edirəm, yarısındandır. Qəp şampununu. Bu maya sabundur xanımlar. 2 dəfə istifadə etmişəm, çox bəyənirəm. Sadəcə mətbəximdə elə bir qabım yoxdur. Gələk ikili qab alım ki, birinə qəp şampunu əlavə edim, birinə də maya sabun. Bu da deməli yaxşı çözücülərdir. Birindən 2 dəfə istifadə etmişəm, biri tamamən istifadə etməmişəm. Arxaya keçirdim ki, iki məhsul yan yana olmasın. Belə xanımlar, sanki mənim kanalım donub, sanki donub, yəni abunə gəlişinə görə YouTube-u da razı salmır abunələrin gəlməyi. Belə deyək də, YouTube narazıdır mənim abunələrim gəlməyindən. Mən də narazıyam, bilmirəm niyə. Xanımlar, mətbəxtə təmizlik etdiyim zaman bu səbətdən istifadə edirəm. İçərisində şotqalar var, nə bilim, bezlər var. Bu da orqanizerdir, çoxdan almışam, istifadə edirdim. İndi də elə, deməli xanımlar, sabunlar yerləşdirirəm. Əslində, mən daha çox biz palmolif sabunla istifadə edirik. Həm bəyənirik, həm elə qiymət baxımından. Digər sabunlar da alıram. Ancaq palmolif bitib. Burada qab, yuyan maşın sonu kapsulları yerləşdirirəm. Bu pervol yarım çıxdı xanımlar. Bunlar maya sabunlardır. Heç istifadə etməmişəm. Hamısını bir-bir göstərirəm görməyən izləyicilərim üçün. Bilmirəm xanımlar, baxışlarım da düşüb. Amma baxışlarım elə də düşməyib də. Yəni, düzdə əvvəlkinə görə biraz düşüb. Amma yenə də. Amma abunə nədən gəlmir bilmirəm. Bilmirəm, həqiqətən bilmirəm. Yəni, bacardığım mənim budur, bundan artıq nəsə göstərə bilmərəm. Xanımlar, fərqli qablaşdırmalarda Arab sabunudur. Gərək birini digərin üzərinə əlavə edim, həm yer tutmasın. Bu ay almadım. İnşallah düşünürəm ki, bir dəfə də yenə təmizlik vasitələri ayrıca alacağım, ayrıca alış-veriş edəcəm. Ferim hələ var. Neçə ayda mən feri almıram, sadəcə əvvəldən alınanlardan var. Bu Domestos'un spreyini mən çox bəyənirəm, çox. Arxadakı fayans arası vanna otağında kafelərin arasındakı xətlərin təmizlənməsidir. Lap arxada acili, heç ömrümdə istifadə etməmişəm. Bir iki ay bundan öncə alış-verişdə gəlinim almışdı. Heç elə də qalıb, bilmirəm, nə də istifadə etmək istəyirdi. Yumuşum yarıdandı. İnşallah bu dəfə təmizlik vasitələri aldığım zaman yumuş da alacağım. Hər dəfə birindən istifadə etdiyim üçün xanımlar, ona görə bitmir, ya, məsəl üçün yarım çıxı olurlar. Deməli, bunu heç istifadə etməmişəm. Bunu da hardasa 2 ya 3 ay bundan öncə alış-verişdə almışdım. Ancaq təmizlik vasitələri aldığım zaman almışdım. Xanımlar demişdi, amma unutmuşam. Gərək arxasındakı yazıları skrin edim, böyüdüm, oxuyum. Mən bunu yəni ətirləndirici bildiyim üçün almışam, yumuşaldıcı bildiyim üçün almışam. Söhv etmirəmsə, xanımların bəhsi deyəsən yazdılar ki, bu həm də yüzü vasitədir. Əgər bilirsinizsə, istifadə etmişsinizsə, xanımlar fikirlərinizi yazın. Üzərində çox balaca yazılır. Skrin edirəm, yenə oxuya bilmirəm.
Mən heç başa düşmürəm nəyə görə ona elə balaca yazırlar. Xanımla arxaya verdim. Görsünüz ön tərəfdə nə qədər yer qalır. Sizlərə göstərmək üçün yəni qabağa çəkmişdim, arxaya çəkdim. Dünənki alışverişimdə aksirçə də almadım. Biri bütün var, biri yarımçıq. Domestoslarım çoxdur. O ağ rəngdə olan bir də sarı, sağ tərəfdə arxada sarı. Onlar yarımçıqdır, amma digərləri doludur. Yan maşınçısı olan parladıcım yarım çıxdı. Sonra vanişim yarım çıxdı. Cif biri doludu, bir yarım çıxdı. Bu axsabındı xanımlar rəndədən keçirmişəm. Bir çox yerlərin təmizləməsində istifadə edirəm. Daha doğrusu, indi daha az istifadə edirəm. Çünki bir çox başqa yəni, vasitələrlə tanış olmuşam deyə artıq bundan çox da istifadə etmirəm. Ancaq lazım olanda da istifadə edirəm. Yəni, sevirəm də əlimin altında olsun. Əvvəllər mən bunu ilıq suda isladıb, divanları, məsələn, xalçanı, yəni, stulu silərdim. Ancaq indi etmirəm, arab sabunu ilə edirəm. Ancaq yenə də bəzən lazım olur, istifadə edirəm. Gördünüz, xanımlar, ön tərəfdə nə qədər yer qaldı. Bunu da mən çox bəyənirəm. Heç istifadə etməmişəm xanımlar. Ağardıcının qabında gördünüz, doldurmuşam. Bunlar da artıqdır. Mənim vaz keçilməzim bu ağardıcı. İllərdir istifadə edirəm, çox məmnunam. Bugün xanımlar istifadə edəcəm. Yəni, öz yataq dəstimi, can dəsmalı hal-hazırda elə maşındadır. Həmin bundan istifadə edəcəm. Deməli, həm deterjandı, yəni yüzü tozdur, həm də ağardıcıdır. Yəni, dəsmal var xanımlar, dəsmalın üzərinə, deməli, bu arada xanımlarla da yüzü tozlarımdır. Deməli, dəsmalın üzərinə, gələn videoda onu sizə izah verərəm, göstərdiyim zaman. Bunlar rəşlər üçün olandı. 3 kiloqramlıq hələ istifadə etməmişəm. Özü də yarıdan çoxdur içərisində. Bu da ağlar üçündür. Bu doludur. Yəni, əlavə etdim. Yarımçıq var idi, əlavə etdim. Bir də yenə 3 kiloqramlıqdır. Xanımlar, videom sonlamağa doğru gedir. Mən hər birinizi öpürəm. Allah amanda qalın. Allah əmanət olun. İnşallah sabah yenə görüşərik. Sabahki videoda həmin o Humbiki sələm məhsulundan istifadə edəcəm. Yataq dəsmi yuyulmasında sizlərdə məlumat verəcəm. Razı qalıb qalmadığımı. Üzürlü hesab edin, elə də yaxşı video çəkməmişəm, dolu-dolu video çəkməmişəm, çünki özümü yaxşı hiss etmədiyim üçün. İnşallah sabahdan videolarıma, inşallah ki, davam edəcəm. Bir də imumu göstərirəm, hər birinizi öpürəm. Hələlik gözəl xanımlar.